Bela salam. Çıxışınız çox qəşəng idi, təbrik edirəm. Birincisi bu çıxışdan başlayaq, siz nə hiss edirsiniz? Açıq havadır, hər kəs görsənir. Çox möhtəşəm bir enerjisi var bu kütlənin. Və biz çox sevinirik ki, yəni bizi bu belə sevdilər, biz belə istə qarşıladılar. Biz də sevincliyik, çünki doğrudan da bir insan öz dilində, öz musiqisini təqdim etməyi ifaçı olaraq tamam başqa hiss verir insana. Yəni biz burada mədəniyyətimizin, dilimizin, kültürümüzün də belə deyək, təbliğatındayıq və biz bunu bacarmışıq. Biz ona görə çox xoşbəxtik. Təşəkkür edirik bütün vətəndaşlarımıza, izləyicilərimizə, bizə ayırdıqlar diqqətdən dolayı. Çünki çox SMS-lər alırıq. Düzdür, cavablandırmaqda biraz zaman lazımdır. Yəni, biz xoşbəxtik. Mən düşünürəm ki, xoşbəxtliyi artıq siz də bilin. Hər şey gözəl, hər şey əladır. Dilimizdən danışdınız. İlk dəfə idi ki, Azərbaycan Avroviziyada Azərbaycan dilində mahnı ilə çıxış eləyirdi. Amma təəssüf ki, nəticə belə alındı. Siz bunda maniyəni və ya səbəbi nədə görürsünüz? Belə deyim, ilk öncə demək istəyirəm ki, bu bizim üçün çox böyük bir yol idi. Yəni, ingilislər demişən, böyük bir experience idi və bizim üçün çox vacib idi ki, biz çıxdıq, layiqincə təmsil etdik, öz dilimizdə mahnımızı oxuduq və biz bunun üçün həqiqətən çox sevinirik. Bu sadəcə bir başlanğıcdır. Yəni, udmağı bacarırıqsa, uduzmağı da bacarmaq lazımdır. Amma uduzmaq o demək deyil ki, biz nəyəsə qadir deyilik. Yəni, yaxında da görəcəksiniz, bizim mahnılarımız da hazırlanır. Artıq Bakıya gələn kimi işə qoyulacaq, yeni mahnılar olacaq. Səbəbini əslində bilmirəm. Mən çox şərhlər oxumuşam, kimsə deyir, mənim səsim yoxdur və yaxud həyəcanlıydım. Təbii ki, 300 milyon insan baxırdı o ekran qarşısında da, səhnənin ətrafında da insanlar çox idi. Həyəcan təbii ki, olur. Amma bu normaldır və bu sadəcə mənim ilk addımlarımdır və mən çox şadam əslində, həqiqətən şadam ki, bu qədər gözəl dəstək gəldi mənə. O qədər mesaj vardı ki, yəni Instagramı çöküb mənim. Nə paylaşa bilirəm, nə cavab yaza bilirəm, Instagram atır məni hər dəfə. Və mənim üçün həddindən artıq böyük bir motivasiya idi ki, mənə hər kəs yazdı. Sadə vətəndaşından xalq artistinə kimi hər kəs yazdı ki, yəni ürəyinizi sıxmayın, siz bizim qalibimizsiniz, onsuz da siz düzgün şəkildə lazımı qədəri ilə Azərbaycanı layiqincə təmsil etdiniz və bu bizim üçün çox xoşdur. Çox xoşdur ki, Azərbaycan belə birlik olub bizi bu qədər sevdi və bu qədər dəstək oldu. İfaçının öz komandası ilə, yəni təkcə biz çıxıb ifa edirik, amma bizim arxa planda bizim komandamızın böyük işləri var. Bunları çox insanlar görmür. Bizim birinci məqsədimiz, mən həmişə qeyd eləmişəm ki, biz ölkəmizin vətəndaşlarımız tərəfindən sevilək. Daha sonra Avropa dinləyicisi zaten bizim mahnı həqiqətən yaxşı qəbul edirlər, amma bilmirəm nə baş verdi, nə oldu. Əslində hər şey qaydasındadır. Biz öz işimizi gördük və öz sevgimizi paylaşdıq. Və bunun da qarşılığını öz millətimizdən gözləyirik. Sağ olsunlar, çox qarşılıq bizə verirlər. Siz dediniz, çox böyük sənətçilər də dəstək oldu. Heç gözləmədiyiniz, amma sizə dəstək olan bir sənətçimiz oldu mu? Yəni, gözləmirdiniz ondan. Bilirsiniz necə, gözləmirdim deməyim. Sadəcə o birliyi müəyyən bir anda yaşadım. Çünki mənə, yəni, Aygün xanım da paylaşdı, Röya xanım da paylaşdı, Flora Kərimova belə paylaşdı və Xəyyam Nisanov paylaşdı, yəni Ayseri xanım, yəni inandırım sizə, yəni demək olar ki, bütün show biznes bizi biz necə tutdu ki, yəni biz sizi arxavızdan gedin. Və ona bax, yəni bizim finala keçməməyimizə baxmayaraq yenə də yazdılar ki, yəni ürəyinizi sıxmayın, bu sadəcə bir başlanğıcdır. Yəni mən yenə qeyd eləmək istəyirəm ki, mən bu sənətin içində 3 ildir, yəni bu sənətə məşğulam və mənə qismətimdə var idi bu səhnəni görmək və mənim üçün çox böyük bir dərs oldu və mən çox sevinirəm ki, belə bir Azərbaycan dilində o söz yadımdan çıxdı. Experience nə idi Azərbaycan dilində? Təcrübə, bəli. Həyəcandan olur arada. Və böyük bir təcrübə idi. Heç bir
heç bir problemlərinə baxmayaraq, heç nəyə baxmayaraq, həqiqətən bu mənim üçün çox böyük təcrübə idi və ən azından mən böyük bir səhnəni görüb hazırlıqlı gəlirəm Azərbaycana və daha da motivasiya olunmuş gəlirəm Azərbaycana. Çünki mənim əsas məqsədim təbii ki, yəni dünya üzrə məşhur olmaq, amma ən əsas məqsədim Azərbaycanda gözəl musiqi təbliğ eləmək idi, sevgini təbliğ eləmək idi, düzgün həyatda xoşbəxtliyi təbliğ eləmək idi və bu mən mahnılarımla onu bacardığım qədər göstərmək istəyirəm. Çünki bizim cavanlarımız var. Ən azından mənə deyirlər ki, sən uğursuz çıxış elədin falan. Heç olmasa bu uğursuzluq belə göstərsin ki, yəni heç vaxt əlini üzmək lazım deyil. Heç nə olmaz. Aysel xanıma baxın, o da finala keçməmişdi. Amma indi baxın, möhtəşəm mahnıları var, möhtəşəm klipləri var, möhtəşəm sevgi dolu konsertlər verir və hər kəs onu sevir. Yəni bu Avroviziya böyük bir təbii ki pillədir, amma son deyil. Ondan sonraki həyat da var, ondan sonraki həyatlar. Yəni inandırım sizi, götürək Dima Bilanı. İki dəfə gedib. Düzdür? Birində keçməmişdi finalı, birində qalib qazandı. Loren iki dəfə qalibiyyət qazanıb. İki dəfədən savayı 4 dəfə qatılmaq istəyib. İki dəfə onu heç milli seçimdə keçirməyiblər. İki dəfə də finala keçməyib. Yəni ki, uğur bəlkə də gələcəkdədir. Bəlkə bu yolu biz keçməliydik ki, təcrübə yığıb daha da hazırlıqlı gedək. Fəxri deyir ki, uğursuz çıxış elədim. Mən qətiyyən razı deyiləm Fəxri ilə. Çünki Fəxri ötəsinə düşən məsuliyyətli işin ötəsindən çox yaxşı gəldi. Mən təbrik edirəm Fəxrini də. Bilirsiniz, insanlar var ki, balaca bir iş görürlər, amma onu elə bir şəkildə təqdim edirlər, elə böyük şəkildə təqdim edirlər başqa dövlətlər. Amma biz bu boyda iş görmüşük qısa müddətdə və bunu dəyərləndirmək lazımdır. Dima Bilanı qeyd etdiniz, Aysel'i qeyd etdiniz, hər nə qədər finala keçməsə də ikinci dəfə cəhd etdi yenə də. İlkin və Fəxri ya birlikdə, ya ayrı-ayrı yenə də cəhd etmək istəyəcək mi Avroviziyaya? Hələ ki Avroviziya bilmirəm. Həqiqətən bilmirəm. Çünki hələ bunu bir yaşayaq, bir həzm olunsun. Onda gələcək barədə baxarıq. Amma deyə bilərəm ki, Bakıya qayıdandan sonra axırda bir dənə doğma vətənimizə ayaq basaq. Bir dənə rahat nəfəs alaq və ondan sonra biz özümüz söz vermişik. İki gün istirahat edəcək, iki gündən sonra başlayır. Yəni mən demişdim, qeyd eləmişdim ki, 10 dənə mahnım var. Onun elə ən azı 4 mahnısı ilkinlə duetdir. Yəni biz başlayırıq dayanmadan iş görməyə. Yəni o Instagramda görmüşsünüz bəlkə də cover Azərbaycan Səməd Vurğunun şeirini musiqi variantında eləmişik. O sadəcə bir dəqiqəlik cover idi. Onun üzərində ilk gələn kim işləyəcək? İlk releasimiz inşallah Azərbaycan olacaq. Möhtəşəm kliplə, daha böyük bir aranjmanla. Qoy sürpriz olsun sizə və təbii ki ondan sonra da mahnılar çalışacağıq. Hər ay mahnı buraxaq. İndi özünüz də bilirsiniz, texniki məsələlər var. Ona uyğun hərəkət edəcək, amma dayanmaq yoxdur. Dayanmaq yoxdur. Bizim dövlətimiz, millətimiz elə bir bizə güc və motivasiya verdi ki, yəni biz Avroviziyanı artıq yaddan çıxartmışıq, fokuslanmışıq öz dövlətimizdə, öz millətimiz üçün gözəl mahnılar və bizim show biznesin, bizim musiqi industriyamızı daha da gözəlləşdirməyə çalışmağımız olacaq. Bəli. Fəxri. Bilirsiniz, yaşımız hələ ki azdır. Təbii ki, yəni missiyamız mənim də, Fəxrinin də. Mən çünki Avroviziyadan əvvəl də dövlətimizi başqa dövlətlərdə, dövlət mədəniyyətimizi başqa dövlətlərdə təmsil eləmişəm. Hətta indi Avroviziyadan sonra da bizim artıq səfərlərimiz var. Mənim Avroviziyadan sonra Hindistanda böyük bir festival olacaq. Məni dəvət eləyiblər. Nazirliyimiz sağ olsunlar, dövlətimiz sağ olsun və böyük bir ümumdünya bir festival olacaq. Mən orada çıxış eləyəcəm. Daha sonra bizim Amsterdama səfərimiz olacaq elə Fəxrinlə bir yerdə və s. və ilaxır. Yəni bizi böyük işlər gözləyir və bu böyük işlərin qarşılığını biz də böyük işlərimizlə cavablandırmalıyıq. Fəxrinin də dediyi kimi biz artıq fokuslanmışıq mahnılarımıza, zövqlü mahnılarımıza.
həm fəxrini ilə bir yerdə, həm solo ayrı-ayrı bizim çox yaxşı işlərimiz demək olar ki, hazırdır. Sadəcə onların üzərində bəzi işlər qalıb, onları tamamlayaq, yayımlayacaq inşallah. Bütün dünya bizim dilin gözəlliyindən xəbərdar olsun. Bizim dilimizin nə qədər musiqili dil olduğunu bilsin, nə qədər zəngin bir mədəniyyətimizin olduğunu bilsin. Bunları biz gənclər olaraq təbliğ etməliyik. Yəni, bilirsiniz, bunlar çox böyük dəyərdir. Bəlkə də bəzi insanlarımız, bəzi gənclərimiz bunu o qədər də gənclər deyə anlamırlar. Amma çox böyük dəyərdir. İnsanın öz dilində danışması və bu dili sevdirməsi. Bilirsiniz, Avropada nə qədər bu dəqiqə bizə yaxınlaşırlar, məndən soruşurlar, muğamın sirlərini öyrənmək istəyirlər. Yəni, bu elə belə bir şey deyil. Yəni, balaca mövzu deyil. Artıq Avropa dinləyicisi muğam haqqında maraqlanır. YouTube-da axtarırlar, muğam haqqında mənə videolar göstərirlər. Muğamı öyrənmək istəyirlər. İnanırsınız, yəni bu fövqəladə bir şeydir. Yəni, bu bizim üçün ən böyük missiyamız bu idi. Bunu da biz çatdırdıq. Bunun üçün çox xoşbəxtik. Və yenə də xoşbəxtik yəni. Belə. Təşəkkür edirəm. Bu yarım finaldan sonra ilk müsahibədir, səhv etmirəmsə. Odur ki, Azərbaycanlı fanatlara nəsə demək istəyirsiniz mi? Dəstəyiniz üçün çox təşəkkür edirik. Başa düşürəm, biraz kədərlənmisiniz. Siz qələbə gözləyirdiniz, ən azı finala keçməyə gözləyirdiniz. Olmadı, səbəblər oldu, bəlkə də zövq məsələsidir. Yenə də o qədər gözəl ürək sözləri yazmışsınız, o qədər gözəl dəstək mesajı yazmışsınız ki, biz həqiqətən çox şadıq. Və əsas odur ki, gəlin bir birlik olaq. Birlik olsun, mehribançılıq olsun, yaxşını deyirsə pisi də deyək. Biz həqiqətən müəyyən şəkillərin altında, videoların, postların altında şərhlər görürük. Tənqid normal bir şeydir, təhqir gözəl şey deyil. Ona görə də gəlin biraz da mehriban olaq, çünki biz qayıdacaq ölkəyə və yenə də sizlər üçün çalışacaq. Bu sadəcə bir başlanğıcdır. Get-gedə addım-addım biz daha da yaxşı olacaq, daha da zənginləşəcək, daha da özümüzü inkişaf etdirəcək. Odur ki, dəstəyinizi bizdən əsirgəməyin. Çox sağ olsun. Azərbaycan xalqımız öz övladlarını öz ağuşuna aldılar, qucaqladılar. Hər şey əladır, hər şey gözəldir. Biz yenə də xoşbəxtik. Ona görə xoşbəxtik ki, bizim gözəl arxamızda duran bizim delegasiyamız var, bizim komandamız var. Yəni, bu komanda çox böyük işlər görüb, uşaqlar. Çox böyük işlər görüb. Görünən tərəflər var, görünməyən tərəflər var. Ona görə də biz zatən bura gəlməyimizlə, öz mədəniyyətimizi təbliğ etməyimizlə qalibik. Yəni, buna kölgə salmaq istəyənlər olacaq təbii ki. Biz öz vətəndaşlarımıza güvənirik. Onların elə bizə dəstəyi, bizə onların xoş sözləri bəs eləyir. Biz yalnız və yalnız gələcəyə doğru baxacaq. Mədəniyyətimiz üçün çalışırıq və bu həmişə də belə olacaq. Çox sağ olun, uğurlar arzu edirik bizə. Çox sağ olun.